Laçın Xankəndi yolunda Azərbaycanlı aktivistlərin keçirdiyi aksiya və İrəvanın bunun ətrafında yaratdığı şou, deyəsən, daha çox Ermənilərin böyük bacılarını narahat edir. Hətta o dərəcədə narahat edir ki, öz ölkəsində başqaldıran etirazları bir kənara qoyub bu aksiyanın dayandırılması üçün Azərbaycan prezidentinə zəng edib. Maraqlıdır, niyə? Həçənd bu aksiyanın məqsəd və məramı hər kəsə, elə Fransa prezidenti Emmanuel Macrona da aydındı. Vətəndaş cəmiyyətinin nümayəndələri Qarabağın faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasını və ərazidə ekoloji monitorinq fəaliyyətinin aparılmasının təmin edilməsini tələb edirlər. O ki, qaldı yolun bağlı olması ilə əlaqədar Erməni Mfinə prezidentdə fransalı həmkarına aydın dillə başa saldı ki, ərazilərimizdə yaşayan erməni sakinlər mülki və humanitar məqsədlər üçün yoldan maniyəsiz istifadə edə bilərlər, istifadə edirlər də. Bəs onda Makronu bu qədər narahat edən məsələ nədir? 30 ilə yaxın bir müddət ərzində torpaqlarımız işqal altında olduğu bir müddətdə həmin ərazilərdə qeyri-qanuni şəkildə istismar olunmuş təbii e, resurslarımızın mənfəəti hara gedib? Bax, Emmanuel Makronun narahatlığının səbəbini tapmaq üçün biz bu tarixə qaitmalıyıq. Bizə məlumdur ki, 30 il ərzində Azərbaycan torpaqlarında qeyriqanuni şəkildə istismar edilmiş təbii resurslar Ermənistan aparılıb və Ermənistandan Avropa ölkələrinə daşınaraq ə, Avropa ölkələrindən üçüllü miqdarda mənfəət götürülüb və bu mənfəətlər necə bölüşdürülüb? Əlbəttə ilk növbədə Ermənistanda siyasi hakimiyyətdə olan insanların şəxsi maraqlarına xidmət edib, eləcə də Qarabağ ərazisində yaradılmış Qunta rejiminin rəhbərliyinin şəxsi maraqlarına xidmət edib, amma təkcə bu deyil, onlarla yanaşı eyni zamanda Erməni maraqlarını bütün dünya boyunca bütün beynəlxalq təşkilatlarda, bütün parlamentlərdə təmsil edən və erməni maraqlarını müdafiə edən iqtisadi-siyasi xadimlərin, lobbiçilik edən təşkilatların e, maraqlarına xidmət edib. Həmin gəlirlər Azərbaycan arasında qeyri-qanuni şəkildə çıxarılmış faydalı qazıltyaqaqlarından əldə olunub, lakin Azərbaycan dövləti, Azərbaycan cəmiyyəti bu gəlirlərdən məhrum olub. Bu gəlirlər düşmən dövlətin, düşmən qüvvələrinin öz maraqlarının lobbiçilik e, fəaliyyəti aparmaq üçün sərf olunub. Və heç istisna etmirəm ki e, və buna heç şübhə də yoxdur. Fransa siyasi hakimiyyətində təmsil olunmuş şəxslər, o cümlədən Fransa parlamentinin bir sıra üzvləri, o cümlədən Avropa Parlamentə, parlamentində Fransa təmsilçiləri Azərbaycan ərazisində istismar olunmuş qızıl yataqlarından əldə edilmiş mənfəətdən mütləq pay, pay alıblar. Və ona görə də Emmanuel Macron əlbəttə narahattır, çünki Fransa siyasətçiləri, Fransa qeyri-hökumət təşkilatları və bir sıra beynəlxalq təşkilatlar bu gəlirdən, bu qeyri-qanuni gəlirdən məhrum olunur bu şəkildə. GDDK-ya Fransa prezidenti Emmanuel Macron prezident İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında Emmanuel Macron Ermənistan və Azərbaycan arasındakı münasibətlərə həmçinin Azərbaycanın Laçın rayonundan keçərək Xankəndi şəhərinə gedən yoldakı vəziyyətə toxunub. Prezident İlham Əliyev Azərbaycanın vətəndaş cəmiyyəti nümayəndələrinin keçirdiyi aksiyanın niyyətini bir daha fransalı həmkarının diqqətinə çatdırıb. O etirazların ərazilərimizdə faydalı qazıntı yataqlarının qanunsuz istismarına və bunun nəticəsində ətraf mühitə vurulan ciddi zərərə qarşı yönəldiyini bildirib. Prezident bu ərazilərimizdə yaşayan erməni sakinlərin yoldan mülki və humanitar məqsədlər üçün istifadəsinə maneənin olmadığını, başqa təşisatlara lüzum olmadan Beynəlxalq Qırmızı Xaç Komitəsinin yerli ofisinin xətti ilə tibb maşınlarının keçidlərinin təmin edildiyini vurğulayıb. Söhbət əsnasında Prezident İlham Əliyev həmçinin Ermənistanın Azərbaycanan məxsus 8 kəndini hələ də işğal altında saxladığını qeyd edib. Emanuel Kron Fransanın Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılmasına, sülh müqaviləsi üzrə danışıqların davam etdirilməsinə dəstək verməyə hazır olduğunu bildirib. Prezident İlhaməliyev regional məsələlərə münasibətdə tarazlı və qərəzsiz davranışın vacibliyinə toxunaraq, Frankofoniya və bəzi başqa beynəlxalq təşkilatlarda Azərbaycan əleyhinə fəaliyyətlərin təəssüf doğurduğunu diqqətə çatdırıb.